Dağlıq Qarabağdakı döyüş əməliyyatları zamanı itkin düşən əsgərin atasından rüşvət alan dələduz saxlanılıb. Əsgərin atasından 1000 dollar alan fırıldaqçı Ermənistan Milli Təhlükəsizlik Xidməti tərəfindən yaxalanıb. Onun əsgərin atasına xüsusi xidmət orqanlarında əlaqəli olduğu və bunlar vasitəsilə əsgərin Bakı həbsxanalarından birində olduğunu söylədiyi bildirilir. O, əsgərin əvvəl üçüncü bir ölkəyə, sonra da Ermənistana göndərmək üçün xarici xidmət orqanları işçilərinə 3000 dollar rüşvət vermək lazım olduğunu əsgər atasına deyib. Dələduzluqda ittiham edilən cinayətkar artıq məhkəmənin qərarı ilə həbs olunub və istintaq davam edir.